Respublika ərazisində yerli icra strukturlarında yaradılmış yeni şöbə, vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə bir çox rayonlarda və bölgələrdə elə qazilərin özləri təyin olundular. Və hal-hazırda İsmayılı rayonundayıq və qazimizin biri də İsmayılı rayonunda bu vəzifəyə təyin olunub. Xoş gördük sizi, ilk öncə təbrik edirik bu vəzifəyə təyin olunmağınız münasibəti ilə. Və qeyd eləyək ki, Vüqar Novruzov ömrünün demək olar ki 21 ilini hərbiyə həsr eləyib və hazırda isə yenə də demək olar ki davam eləyəcək, dövlət qulluğunda çalışacaq və ələ xüsus da onun daha gözəl başa düşəcəyi bir bölmədədir, hansı ki vətən müharibəsi qaziləri ilə çalışacaq, onların müraciətlərini qəbul edəcək, həmçinin şəhid ailələrinin. Vüqar müəllim, bir daha təbrik edirik sizi yeni işinizdə. İlk öncə istəyərdik qısa da olsa döyüş yolunuzdan danışasınız. Əsasən harada yaralandınız? Deməli döyüşlərin ilk günü sentyabrın 27-si məlumdur ki, düşmən hücuma keçdi. Azərbaycan ordusu əks hücum əməliyyatlarını icra etməyə başladı. Biz də ordunun tərkibində ilk olaraq Murovdağ istiqamətində hücum fəaliyyətlərini yerinə yetirdik. Orada 3430 yüksəkliyi, ora Azərbaycan bayrağı sancıldı. Ermənilərin orada qondarma, Respublikanın bayrağı vardı, dəmirdən düzəldilmiş, rənglənmiş. O bayraq oradan sındırıldı, yox oldu, bizim bayraq asıldı. Biz oranı digər bölmələrə təhvil verib, ondan sonra xidmətimizi su qovuşan istiqamətində döyüşü davam elətdirdik. Orada su qovuşan istiqamətində biz düşməndən post almışdıq. O postun müvəqqəti müdafiəsi ilə məşğul idi. Orada bizim bir yaralı hərbiçimiz vardı. Yaralanmışdı. Mən onu çıxartmağa gedəndə getdim, jüqut bağladıq. Hansı ki, qanaxmanı dayandıraq ki, heç olmasa bu hərbi qulluqçu həyatda qalsın. Ondan sonra mən artıq həmin yolla arxaya qayıdanda mən özüm düşdüm piyada əleyhinə miniyə və sol ayağımı itirdim. Sol ayağımı itirdim, məni təxliyə elədilər hərbi səmt tibb məntəqəsinə, oradan Naftalan şəhər mərkəzi xəstəxanasına, orada ilk yardım göstərdilər, əməliyyat elədilər. Səhərsi gün bizi göndərdilər Abbas Səhət adına Gəncə şəhər bir saylı xəstəxanaya. Orada bir ay müddətində müalicə müddəti davam elədi. Ondan sonra Silahlı Qüvvələrin Baş Kliniki Hospitalı 60 günlük məzuniyyət verildi. Təkrar baxış üçün yenə mən getdim hospitala. Bizdə qanunvericilər uyğun olaraq, xəstəliklər cədvəlinə uyğun olaraq biz bu vəziyyətdə sülh dövründə xidmətə yararsız, müharibə dövründə məhdud yararlı hesab edildik. İnşallah ordu sıralarından da tez bir zamanda təxris olub xidmətimizi yeni yaranmış şöbədə davam elətdirəcək. Bax, elə şöbəni dediniz. Burada hazırda bu postda özünüzü necə hiss edirsiniz və planlarınıza nələr daxildir? Yəni, mən demək olar ki, burada mənə bərabər insanların şöbəsidir. Yəni, qazilər, şəhid ailələri. Yəni, olan dərdinə şərik olmaq bizim üçün həqiqətən xoşdur. Çünki o dərdi, onu biz də yaşamışıq. O ki, qaldı şəhidlər. Şəhidlər bizim ailəmizin bir üzvüdür. Onlara daha yaxından qayğı göstərəcək, olan problemləri ilə daha yaxından maraqlanacaq inşallah. Təşəkkür edirik bu yeni həyatınızda, həmçinin də yeni karyeranızın bu xəttində, bu istiqamətində sizə uğurlar arzu oluyuruq. Və qeyd eləyək ki, həmçinin gün ərzində sizə Şamaxıdan və növbəti olaraq İsmayılı rayonunda qazimizin təyinatı ilə bağlı, yeni icra strukturunda təyinatı ilə bağlı sizə xəbər verdik və hazırda onun iş otağındayıq və 6-cı gün olmasına baxmayaraq, şənbə gün olmasına baxmayaraq qazimiz bugün də iş başındadır. Belə ən son xəbərləri sizə çatdırmağa çalışdıq. Xəbər olan tələbatınızı reallığa deyin.